Salam, hörmətli ailə ailəsinin dinləyiciləri və seyirciləri. Sizi bu dəfə də salamlamağa çox şadam. Bu dəfəki söhbətimiz bu yaxınlarda, yəni aynada getməyən bir mövzudur. Birinci amma, dəfə deyirsən. Təxminən, hə, aynada getməyən mövzu birinci dəfədir, amma bu mövzudan qırağa keçmək mümkün deyil, yəni ona göz yumaq mümkün deyil. Söhbət, demək, Qəbələdə intihar hadisəsindən gedir. Təəssüf ki, intihar hadisələri bizim üçün indi adi bir hala çevrilib, amma söhbət burada heç bəlkə də intiharın özündən daha çox bizim cəmiyyətin intiharlara və insanların intihara laqeydliyindən gedir. İnsanların, nə bilim, daşa dönməyindən gedir. İnsanların çox laqeyd və hər şeyə ancaq seyirci mövqeyindən gedir. Və buna görə də biz bir yazı var, yazı müəllifi Nazlı xanımdır. Nazlı Ağayeva özü Qəbələdə yaşayır və bu hadisənin şahidi olub və gözəl də bir yazı yazıbdır. Həm üslub baxımından, həm də hadisəni elə canlı boyalarla təsvir eləyib ki, sözün doğrusu bu yazıya biganə qalmaq olmurdu. Və biz, bizim bugünkü qonağımız da Aynur xanımdır, Elgünəş. Nə görə Aynur xanımı dəvət eləmişik? Çünki sözün doğrusu bu yazıdan mənim hər halda xəbərim yoxdur, bilmirəm. Sən oxumuşdun mu birbaşa ya yox, Nazlı xanım? Yox, mən də yazısını, yazısını nəzərdə tuturam. Demək, Aynur elə status yazmışdı və elə bir izah vermişdi ki, bu yazını oxuyası olduq. Və ona görə də və əlimiz Qəbələyə çatmır, ona görə bugünkü qonağımız Aygün xanımdır və mən istərdim ki, öz fikirlərini bizlə bölüşsün. Əslində, biz yazdan sonra, yazı yazanda mən sadəcə oxumuşdum yazını və keçmişdi. Sıradan bir, o qədər, belə deyim də, intihar xəbərləri olur ki, sıradan bir intihar xəbəri kimi fikirləşmişdim ki, Nazlı xanım don geyindirdi, yəni poetik bir şəklə salıb don geyindirir. Amma sonraki hadisəni özü mənə ətraflı danışdı və orada bəzi detallar var idi, çox qeyd eləməmişdi həmin qızın ailəsi ilə bağlı. Və biz orada çəkilmiş şəkillər var ki, hazırda Qəbələdə demək olar hamının telefonunda, yəni əksəriyyətin telefonunda var. O şəkillərə baxdım və mən dəhşətə gəldim ki, necə ola bilər ki... İntihar anında çəkilmiş şəkillər. Bəli. Təsəvvür edin, qadın, bəli, 16 yaşında ailə qurmuş və iki uşaq anasıdır, çox erkən ailə qurub və ailə həyatı gətirməyib. Və bu qadın gəlib, çıxıb 9-da binanın başına, haradasa yarım saada qədər orada oturub. Təsəvvür edin. Məhəccərin üstündə oturub. Hə, oturub və gözləyib. Ola bilsin, bilmirəm indi, bu bizim təxəyyülümüzdür ki, ola bilsin, bəlkə o kimisə gözləyib ki, onu düşürsün. Bəlkə İstəyib ki, kimsə onu xilas eləsin, çünki deyilənə görə o bir dəfə ailəsinə gedib, yəni mən dəqiq bilmirəm, ata, ata, ata evinə gedib və ata evi deyib ki, ərə getmirsənsə, orada da oturmalısın. O yerdən çıxmalıdır, neyin, hə? Çıxa bilməzsən, yəni ona görə başqa çarəsi olmayıb. Onun orada gəlib, o, haradasa yarım saat oturması mənə belə gəlir ki, o qəti əmin olmayıb, də, yəni özünü öldürmək haqqında bəlkə də Qəti qərar olmayıb, bəlkə kimsə qorxutmaq istəyib, bəlkə kimdənsə imdad gözləyib. Hər bir halda aşağıdan dayanıb onu çəkmək, təsəvvür edin, külək saçlarını dağıdır, əli ilə saçını düzəldir, onu çəkiblər. Koftasını düzəldir, onu çəkiblər. Havada uçur, çəkiblər. Dəyir blokun üstünə çəkirlər, dəyir yerə çəkirlər. Təsəvvür edin, bunun hamısı şəkillərdə var və necə ola bilər ki, insan bu qədər laqeyd ola bir insanın ölümünə və hamı seyirçi qala və otura başlaya çəkməyə ki, kim daha tez bunu yayımlayacaq və göstərəcək ki, hansısa bir qadın intihar səhnəsində, yəni yayımlayacaq, çox dəhşətli bir, yəni mənə çox ağır təsir elədi və belə deyim də, ailəsini göz önünə gətirərək biraz mümkün qədər yumşaq şəkildə reaksiya verir.
Mənim üzr istəyirəm, indi hələ xeyli danışacağıq. Bu bir sual əmələ gəlir. O insanların, onu müşahidə edən insanların təbii ki, jurnalist olmayıb. Yoxsa olub? Yox, heç bir jurnalist olmayıb. Yazma qulu mənim Kevin Carter düşdü. O məşhur fotoqraf var idi, Pulitzer mükafatı alan fotoqraf. 93-cü ildə Sudandakı o məşhur şəkildə, quzğunla uşağın şəkili. Quzğunla uşağın şəkili və o adam yaxşı şəkil çəkmək üçün xeyli gözləyib ki, quzğun o uşağa yaxınlaşsın. 20 saniyə, 20 ağır saniyə. Hə, və nəhayət, yəni şəkili də çəkib, Pulitzer şəkil də çəkib. Eyni zamanda o quzğunun uşağı öldürməyə də, öldürməsinə imkan verir. Amma sonradan deyirlər ki, o uşağa başqa yardım da eləməyib və uşaq ölübdür. Sonra indi o dəqiq bilinmir. Amma hər halda təsəvvürünüzə gətirin ki, Carter New York Times-da həmin şəkili çap elətdirdi. Daha sonra Pulitzer mükafatı aldı və bir il sonra intihar elədi. Nəyə görə? Çünki onun demək, o bir qrup var imiş o vaxt Cənubi Afrika Respublikasında fotoqraflar. Bang Bang deymiş o qrupun adı və bunlar ən demək amansız döyüşlərə, ən etnik belə deyək münaqişələr olan yerlərə girirlərmiş və bunların gözün qarşısında o qədər qətillər, qansızlıqlar baş verir ki, bunlar onları çəkirlər peşəkar kimi. Və əgər burada belə bir yadınıza gəlirsə, bir müzakirələr də var idi ki, kütləvi aksiyalar zamanı jurnalist əgər əlinə daş aldısa, hətta bir vaxtdan... O vaxtda jurnalist olmaq çıxırıb. Çıxır, hətta mən də onun ağızda olsun danışırdım vaxtı ilə. Nəysə, yəni burada qəribə bir məqamdır. Yəni jurnalist öz peşə borcunu yerinə getirir və müəyyən məqamlarda deyilə bilər ki, o hadisəyə müdaxilə etməməlidir. Burada jurnalist olmayıb, insanlar olur. Yəni, dəhşətçisi də olur. Yəni, insanlar olur və heç kim fövqəladə hallara nazirlər, çox ki, zəngələr. Elementar bir şeydir də. Yəni, lift, özü də mənə Nazlı xanım dedi ki, blokun qapısı elə bir yerdən olur ki, yəni, qız onu görmürmüş də. Yəni, qapıdan girib, rahat şəkildə liftə minib qalxmaq olardı, hansı ki, sonradan... Hə, piyada qalxıb deməli qız. Yox, yəni, lift... Liftlə qalxıb, binanın başına çıxıb. Ora gedib çıxıb sonra Nazlı xanım. Gedib oranı müşahidə eləyir. Deyir ki, balaca bir yer idi. Çox rahat şəkildə arxadan qızı tutmaq olardı. Məsələn, uzun deyir saçları var ilə qəfildən tutmaq olardı. Dilə gətirmək olardı. Yəni ki, yola gətirib düşürtmək olardı. Yəni, heç kim bu hərəkəti eləməyib. Yəni, deyim sizə ki, qorxublar ki, məsələn, bloka girərlər, qadın oradan görər ki, yanına kimsə gəlir, özünü atar. Belə bir şey də olmayıb da. Yəni, bloka heç o görmürmüş. Yəni, belə bir cəhd olmayıb, istəyir onu. Hə, cəhd olmayıb. Yəni, bu söhbətin canı nədir? Biz öz faciəmizin tamaşaçısıyıq. Yəni, biz insan fəlakətinin, insan faciəsinin ölüm ərəfəsində olan insanı xilas eləmək yox, onu çəkmək, onun bu hissləri ilə, hərəkətləri ilə telefona köçürtmək və yaymaq bu barədə düşünürük. Yəni, nədir bu insanların içində mərhəmət hissi quruyub? Əslində, Aynurun statusunda bu məqam var idi ki, biz bu insanı xilas eləmək əvəzinə, ona kömək eləmək əvəzinə, yardım eləmək əvəzinə, onu çəkməklə məşğuluq. Heç kimin ağına gəlmir ki, qalxsın ona yardım əl uzatsın, kiməsə zəng eləsin, yəni bir tədbir görsünlər ki, gənc bir insan həyatını... Nə üçün? Bu, ümumiyyətlə, cəmiyyətdə indi bu dəqiqə hökum sürən psixoloji ovqatla bağlıdır. Yəni, insanlar belə ofsunluyub, insanlar sanki ofsunlanıb. Mən, yəni, insan həyatının dəyəri heçə inib. Bu yazını yazan Nazlı xanım da çox həssas yəni, insanlardan və çox gözəl qələm sahiblərindən biridir. Facebookda mən onun yazdıqlarını izləyirəm. Yəni, baxın, yenə bu məsələni problem olaraq ortaya çıxardan jurnalistlər. Jurnalist olaraq Aynur xanım da, Nazlı xanım da, yəni bu mesajı cəmiyyətə verir ki, insanlar, yəni siz bax bu situasiyada olub, mən özüm də gördüm, indi qəza da çox ağır qəza deyil. Amma tutaq ki, bu yıxılanın əlindən tutmaq, onu maşından çıxartmaq, adi kömək eləmək olar. Görürsün, o maşınlardan yalnız
telefonlardan çəkirlər. Yox, bir yalan olmalı, bəlkə 10 il bundan əvvəl haradasa İraq-Iraq bir maşın yoldan çıxsa, bir qəza olsaydı, hər halda hamı qaçır. Adamlar toplaşırdı, maşını qaldırırdılar, yolu çıxardırdılar. Kömək eləyirdilər. Nə bilim, vallahi. Biraz belə geniş baxanda, yəni bu bir parlaq epizoddur, ona görə diqqəti cəlb elədi, amma hər gün kimi metroda, kimi avtobusda, kimi mağazada rast gəlinən bir ümumi vəziyyətin elə bil ki, bir formasıdır və sadəcə parlaq olduğu üçün bu qədər diqqəti cəlb elədi. Ümumiyyətlə, iki səbəbdən baş verə bilər. Bu, ya qəddarlıqdır, ya apatiyadır. Mən bizim cəmiyyətdə bu qəddarlığı görmürəm. Amma o apatiyanın, hər şeyə laqeyd münasibətin bu diaqnozdur artıq. Bu bir xəstəlikdir. Xəstəlik. İctimai xəstəlikdir, cəmiyyətin xəstəliyidir. Bir çox problemlər də oradan törülür və hətta o dərəcədə bu yaxınlarda deyildi ki, mən iki balamı da qurban verərəm, qurban deyirəm. Üç balası var. Ondan nədən fərq baxanlardan bəlkə daha dəhşətli formasıdır. Yox, o düşüncənin özü fəlakətdəli. Xəstəlik deyilə də. Diagnozdur. Əvvəla sən niyə uşaqların qurban kəsməsi? İkincisi, böyük uşaqlardır. Sən qurban eləməzsən, sən özünü qurban elə. Uşaqlar niyə qurban eləyirsən? Elə bil ki, hər şey insanın özündə qapanır. Qalan hər şey yalnız onun seyrinə, onun sakitliyinə, rahatlığına xidmət edir. Satqınlıq da oradan törüyür. Satqınlıq da oradan törüyür. Amma məsələn, Aynur xanım statusunda bir məqam var. İndi deyəcəklər, Elçin itləri sevən də ona görə o şeyə fikir verir. Sonunda sən apatiya deyirsən, Arif, amma qəribə bir şeydir. Deyir, bu insanlar itlərə, pişiklərə təpik vura-vura böyüyən nəsildir. Mən elə istəyirəm o fikri deyəm. Yəni, içində qəddarlıq olmuşdur. Çünki, baxın, Azərbaycan ailəsi, yəni sıradan biri də, indi tutaq ki, hansısa bir təşkilat yaradırlar, belə deyək, maarifləndirmiş aparırlar, itləri sevək, pişikləri sevək, nə bilim, kimsə bu cəmiyyət yaradır, qorumağa çalışır. Amma ümumilikdə nədir? Məsəl üçün, hansısa bir itə, pişiyə yaxın gedən uşağa nə deyirlər? Əl vurma xəstələnərsən, tükü boğazına gedər. Yaxın getmə, iti təpiklə vururlar. Yekə adamlardır, uşağın yanında iti təpiklə vurur, pişiyi təpiklə vurur ki, ged o tərəfə, mən qorxuram. İndi hamı ola bilər ki, məsəl üçün, itdən ürpənə bilər, de, indi heyvandan ürpənə bilər. Amma uşağın yanında əgər o pişiyi sevməyi öyrətmirsə, o pişiyə təpik vurmaq öyrədirsə və təbii ki, o cəmiyyətdə böyüyəndə canlıdan başlayır da, uşaq vaxtı pişiyi görür, böyüyəndə də insanı görür və eyni canlı-canlıdır. Mənə görə canlı-canlıdır. Beynində eyni bir stereotip yaranır. Üzr istəyirəm, o fikrinizi davam elətdirərsiniz. Mən indi bayaq da dedim, itləri xoşlayanam. Və məsələn, müşahidə eləmişəm dəfələrlə. Bulvarda, hələ o vaxtlar bulvarda itlə gəzmək mümkün olan vaxtdır. Demək, məndə Alman qurduydu. Bizimkilər, bizim Azərbaycanlılar, balaca uşaq nəsə kürrü eləyir, nəsə yemək verirlər, yemir. Buna deyir, bax, əmiyə deyərəm, bax, yeməsən, itə deyər, səni yiyər. Amma üzr istəyirəm, indi mən bəyənmədiyim ruslardır. Rus gələndə gəlir, deyir ki, morna, ştobu, malçik, baqlaz, baş, sabaq. Yəni, bunlarda münasibət belədir. Biri uşağı izin istəyir ki, qoy iti tumarlasın, o birisi də itlə qorxudur. Yəni, Bayaq dedim, iki dənə mühüm, əsas səbəb ola bilər. Biri qəddarlıq, biri apatiya. Mənə elə gəlir, biraz bu birisi tərəfdədir bu cür münasibətin kökləri. Məhz o apatiya bilirsən, bir diaqnoz olaraq deyirəm də. Və əgər bunu bir diaqnoz olaraq, bax, bu cür cəmiyyətdəki abhavanı biz müəyyənləşdirsək, baxıb görərik ki, prinsip şəhər. Bu, indi Azərbaycanda yaranmış və təkcə Azərbaycanlara bir millət olaraq və s. xas olan bir şeydir. 20-ci illərin Amerikası, 30-cu illərin Avropası, böyük depresiya illəri, intiharların kəllə çarxa vurduğu illər, insanların bir-birinə tam laqeydliyi ilə yanaşdığı dövrlər və s. Eyni psixoloji mühit, eyni yanaşma tərzidir. Bu mühitdən çıxmaq üçün mütləq hansısa bir
İnsanlar... Amerika'da büyük depresiyadan sonra Amerika kalktı. Tabii, öyle de olmalı. Bizim yok, kalkma hükümetimiz var. Amerika kalkmadı, Amerikanı kaldırdılar. Tabii ki kaldırdılar. Amerikanı Amerikalılar üzeri kaldırdılar. Söhbet ondan geldi. Onun için ben de onu deyirəm ki, eğer biz bu bir hastalık olarak, bir diagnoz olarak bunu müəyyənləşdirəndən sonra bunun çıxış yolu mütləq tapmalıyıq. Əgər cəmiyyətdəki bu mühit davam edəcəksə, əgər traktorun qiyməti həmişə insanın qiymətindən üstün olacaqsa, əgər pullar binalara qoyulacaqsa, yollara qoyulacaqsa, piyadalara qoyulmayacaqsa, insanların dəyəri olmayacaqsa, o insan istər-istəməz o yolu gedəcək. İqtisadi çətinliklər çox güclü təsir edir. Həm ailə həyatına, psixologiya, ictimai həm psixologiyasına, insanın, eləni. Həm hər şeydən çəkilib qapanmasına. Dünən mənim çətinliyim olanda kim idi gəlib mənə 5 qəpik verən? Düşüncəsi elə də. Malik olmasına, sahib olmasına. Ona görə mən də heç kimə əl tutmayacağım. Bir də mənə elə gəlir ki, ədalətə ümidin olmaması da rol oynayır. Yəni, çox düzgün. Çünki, məsələn, insan kasıblaşada bilər, yəni, başına hər iş gələ bilər, amma fikirləşəndə ki, tutaq ki, indi bizdə bağlayırlar ilahi ədaləti, artıq o söhbəti də yığışdırıblar. Daha ona da güman yoxdur. Ona da güman yoxdur. Çox qəribə şəkildə, mən bilmirəm, indi adətən, belə deyim də, bəlkə də bu biraz məndə çatışmazlıqdır, rənglərə önəm verir. Məsəl üçün, mənə görə dünənin Bakısı ağ və qaradan ibarət. Yəni, mən ictimai siyasi həyatı deyirəm də, yəni ağ və qaradan biri digərini inkar elə. İndi boz rəngdədir, seçmək olmur, hamısı eyni, bozlaşıb. Yəni, insanların o, belə deyim də, içindəki ümiddir, ədalət hissidir, hamısı mənə gəlir ki, bəlkə mən özüm depresiyadayım, belə görürəm, bilmirəm, amma nəsə mənə gəlir ki, insan olaraq, yəni hər şeyə laqeydləşmişik. Hətta məsələn QHT-lər var ki, zəng eləyirsən, indi mən at çəkmək istəmirəm, məsələn tutaq zəng eləyirsən ki, filan uşağın başına filan iş gəlibdir. Bunu necə kömək eləmək olar? Deyə bilirsən, mənim artıq o barədə layihəm qurtarıb, mən artıq bununla. Yəni halbuki insani dəstək istəyirsən də, tutaq ki, və yaxud da ki deyirsən ki, filan şeyə mütləq bunu ictimailəşdirmək lazımdır ki, buna bəlkə kiminsə köməyi ola, deyir ki, yox dayan mən onu filan verilişə çıxartmalıyam. Söz vermişəm, filan verilişə çıxartmalıyam. Yəni, insanları başqalarının həyatı ilə çox rahat oynaya bilirlər. Ona görə mən deyirəm ki, əvvəllər rəqabət var idi, tutaq ki, istəyirdin ki, nə bilim, mərhəmət hissi görüntü olsa da istəyirdin ki, onu göstərəsən də ki, məsəl üçün, kimsə mərhəmət göstərir, başa düşürsən ki, o görsünlər ki, mən yaxşıyam. Amma mən yaxşıyam. İndi artıq o da yoxdur. Yəni, aktrisalıqdan da çıxıblar. Yəni, insana tamamilə laqeydləşiblər. Bu bir neçə il bundan əvvəl bu QYT dediniz. Bir Nigar xan vardı, ASTV-də bir müddət bir yerdə çalışmışdıq. Bu bir ümid yeri deyilən, uşaq, kimsəsiz uşaqları küçələrdən götürürdü, orada Nigar mənsin, çox, yəni əməlli başlı bir biz film də çəkmişdik, film də eləmişdik orada, mənim. Yəni bir vətəndaş təşəbbüsüdür. Bax, mən baxırdım, yani, danışanda, o uşaqlardan danışanda gözləri necə işıqlanırdı. Necə belə özləri onlarla bir yerdə, o yeməyini də onlarla bir yerdə yeyirdi, ailə üzvlərində qatmışdı bu işincə. Hamı özünü borcdu, bilirdi ki, harada bir deməli, kimsəsiz uşaq görəndə Nigar xanıma müraciət edirdilər və s. Bax, o işıq azalıb. Niyə? Çünki işıqlı adamlar azalıb. Heç kim öz işini görmək istəmir. Və ümumiyyətlə, ictimai, sosial harmoniya yoxdur. Adamların bir-birinə, Aynur deyəsən, elə o statusdan qabaq bir status yazmışdı, xoşmu gəldi. Aynuru harasa, mən bir cəfəngət, bir istintaqa çağırıblar, mənasız suallar aparırlar və s. İndi adamlar da zəng elib buna təsəlli verəndə, onların cavabını yaxşı verir, amma axırdakı söz xoşuma gəldi. Dedi ki, biləsiniz, lap yaxın adamlar olsun. Mən adamlara qan qohumluğu ilə bağlı deyiləm, ruhla bağlıyam. Bu cəmiyyətdə insanlar bir-birinə ruhla bağlı deyil. O ruh yoxdur, qarşılıq yoxdur, mərhəmət yoxdur, laqeydlikdir. Ona görə belə olan halda, məsəl üçün özdə rayon yerində belə bir hadisənin olmağı iki qat belə sarsıdıcıdır. Çünki hər halda adamlar bir-birini tanıyır. Bu kimin gəlinidir, kimin qızıdır, kimin oğludur. Bu söhbətlər gedir və s. Məsələn, ona tamaşa edən insanlar, yəni o anda içərilərində hansı his var? Yəni gözlərinin qabağında bir insan öz həyatı ilə vidalaşmağa hazırlaşır. Yəni bu, ora zarafat eləmək üçün çıxmayıb.
Aynur demişkən, bəlkə doğrudan xilas eləmək mümkündür. Mümkündür, əlbəttə. Bu element. Və tutaq ki, tam qərar verməyib. Çünki orada yarım saat, 20 dəqiqə oturmağın özü, yəni hər halda bəlkə bir ilahi ilə bir söhbətdir. Bəlkə bir ürəyindən nələr keçir bəlkə həyatını. Bəlkə bir bəndə ilə söhbət bəlkə ehtiyacı. Bir bəndə ilə, bəlkə bir bəndə ilə o halda o bir əlin uzadılmasına möhtacdır və s. Amma heç kim yaxına durmur. Hamı telefonda şəkil çəkir. Ki bunu mən paylaşacağım. Məsələ ondadır ki, qurməlim, ilk hadisə deyil ki, deyəsən ki, çox qəribə bir hadisəndən rastlaşıb var. Hamısı deyir ki, şəklin çəksin. Yəni bu il ərzində Qəbələdə 3-cüdür ya 4-cüdür qadın ölümüdür. Hı, yəni doğru. Ana ölümüdür. Yəni ilk deyil. Biri məmurun həyat yoldaşı olub, orada hansısa rəhbərlikdə səhvləməsə icra hakimiyyətində işləyib yoldaşı. Məmur yoldaşı da digər qadınlar. Yəni ilk qadın ölümü deyil də. Deməli bu rayonda bu hadisə baş verirsə, bunun qarşısını almaq üçün hansısa bir addım atılmalıdır. Yoxsa ham tamaşaçıya çevrilirsə, onda təbii ki, söhbət qadından getmir. Məsəl üçün kişi də ola bilər də. Yəni insan, amma bəli. Amma bunun ən təsirli tərəfi nədir? Bu adamın heç 20 yaşı yoxdur belə götürəndə. Yəni 2 kiçik uşağı var. Lap olsun 22 yaş, 23 yaş. Yenə də o qədər olsun, ona təbii, amma yenə də 22-23 yaşında həyat dolu bir insan, tutaq ki 40 yaşında məsəl üçün ən azı təcrübəmiz var da bu yaşda, amma o yaşda axı daha çox istəyirsən ki, kimsə arxanda dursun. Elədir, şübhəsiz. Bu, biz, yəni bütün bunlar nəyə gətirib çıxardır? Heç kim öz işini görmək istəmir. Bir də bayaq, Arif bayaq, deməli, bir də çox emosiyayla bu sözü ifadə elədi ki, bax, bu cür hallara... Bu emosiyayla deyəndə çatmır. Demiyəndə çatmır. Həm də satqınlığı, o bir satqınlıq ifadəsi işlətdim. İndi biz Aynurun yaracılığı, status yaracılığına mən bələdim. Çünki həm izləyirəm özüm. Keçən bu vaxt Tarif Bey, Aynur gözəl bir status yazmışdı. Çünki bizim peşəyə sahəyə aid edib. Elmar Hüseynovun ölümü ilə bağlı. Deyir ki, Elmar Hüseynov sonuncu jurnalist ki, o güllə ilə öldürülüb. Amma yerdə qalan jurnalistlərin hamısını pulla öldürüblər. Yəni, biraz da belə kompliment, bu əməli başda atalar sözdür. Yəni konseptual bir baxışdır və bizim medianın əsasən o jurnalist əxlaqını, jurnalist davranışını müəyyən dərəcədə ifadə eləyir. Niyə bu pulla öldürülmə söhbətinə gəlib çıxıram? İnsanların sanki bugün səhər evdən çıxanda mən bu gün nə qədər pul qazanacağım, ümumiyyətlə qazana biləcəmmi? Ancaq bu qayğıdır. Onu başqalarının problemi, onun başqalarının dərdi düşündürmüş. İnsanlar hamısı bir-birinə bədbəxt adam kimi baxır. Bu, ictimai psixologiya tədricən şuurlara hopur və o əxlaqa, davranışa, adi davranış tərzinə, hamısına təsir edir. Bax, mən düşünürəm ki, indi biz deyə bilmərik, Qəbələ, bədbəxt adamlar var və s. heç kimə belə konkret demək olmur. Amma mən düşünürəm ki, o insanlar, orada yığışan adamlar o halda hansının içindən keçirmi ki, məsələn, kömək əli uzatsın, bir hərəkət eləsin. Ya yoxsa biz yalnız burada dayanmışıq, biz tamaşaçıyıq, biz telefonla çəkirik. O apatiyadan başqa, qulmayın, burada elementar bir şey də var. Cəmaat çox vaxt başını ağrıtmaq istəmir, nə mənədə. Mən sizi inandırıram ki, indi kimsə qalxıb onu oradan geri çəksəydi, sabah polis onu bir ay get-gələ salacaqdı. Yox, mən elə düşünmürəm. Yox, əgər yenə iki dalaşan olsaydı, hə, ortaya girməzdi. Bir çox hallarda onun özü də elədi. Bir çox hallarda... Ki, nə məqsədlə sən onu xilas eləmişsin? Sən nə məqsədlə onu xilas eləyibsən? Yəni, elə şeylər çox olur. Və həm də təbii o indi mən dediyim istisna haldır. Amma ümumən doğrudan da görünür, cəmiyyətdə bir apatiya var. Cəmiyyətdə bir seyirçilik, psat... ovqatı var və mənə elə gəlir ki, necə deyim, axırı onu gəlib çıxacaq ki, adamlar hətta özlərini belə öldürəndə səsini çıxartmayacaq, sakitcə kirmişsi özlərini necə öldürürlər, onu çəkəcəklər. Çünki etiraz deyilən bir şey yoxdur. Haqqını tələb etmək deyə bir şey yoxdur. Ya hamı qorxudulub, ya hamı qorxub, ya ümumiyyətlə, belə deyək də, nəsə tələb eləmək istəyənlərin bir çoxu o bir nəzəriyyə var, deyirlər, pasiyonar hissə. O pasiyonar hissə ölkədən çıxıb gedib, yəni burada hiss eləyirlər ki, nəsə dəyişmək onların zənnincə mümkün deyil. Ona görə mən gedim başqa bir yerdə, yeni çağırışlar olsun, o yeni çağırışlara mən cavab verə bilərəm. Amma burada Azərbaycan artıq bataqlıq bir yerdir,
bu bataqlıqda iş eləmək mümkün deyil. Mübahisəli məsələdir, amma hər halda mənə elə gəlir ki, bir çox insanlar elə belə də düşünürlər ki, bu ölkədən heç nə çıxmaz, bu millətdən heç nə çıxmaz, nə bilim, filan şey oldu, heç kimin səsi çıxmadı. Ən yaxşı halda nəsə Facebookda kimsə bir, nə bilim, status yaza bilər ki, gəlin, nə bilim, bir gün maşın sürməyə bilə bizim ehtiyacımız. Bilirsiniz nədir? Məsəl üçün, mənim proseslər gedir də, bir şey etiraz eləmək olar. Amma bizdə iş orasındadır ki, etiraz eləyənlər də səmimi etiraz eləmək. Məsələn, bu yaxınlarda benzin deməli, qiyməti qalxdı. Bu çox pis hadisədir mənim düşüncəmə görə. Yəni, məsələn, maşın sürənə, maşını olan adamlar üçün fikirləşsən ki, bu qədər ödürdün. İndi başlayıblar ki, sanki bunu bizə bu şəkildə təqdim edirsən, bir iki millət vəkil verir, çox mənasız deməli bəyanatlar verir. Məni inandırmağa çalışırlar ki, yəni bu heç narahat olmayın. Yəni bu benzinin qalxması çox yaxşı hadisədir, heç nəyə təsir eləməyəcək. Yaxşı, sən bir iki belə düşüncəsiz adamı aldatdın. Sən Allahı aldada bilməzsən axı. Yəni sən vicdanını aldada bilməzsən axı. Olub, bəli, iqtisadi vəziyyət ağırdır. Problemlər var. Büdcəyə pul qoymaq lazımdır. Nə olur bunu deyəndə, hə, bunu bu şəkildə. Ona görə adamlar bax o yalanı, qeyri-səmimiyyəti, kütləvi şəkildə yayılan o biganəliyi, halsızlığı, heysizliyi görür, əlaç yolu, çıxış yolu tapa bilir. Mənə elə gəlir ki, intiharların bir səbəbi də o ola bilir. Ümidsizlik var. Cəmiyyətdə çox böyük ümidsizlik var və bu insanları 9-cu, 18-ci mərtəbələrə aparır, çıxardır. Fəlakət burdadır. Sən biz bayaq o danışıldıqca mən fikirləşirəm ki, bunu nə cür dəyişmək olar da situasiyanı, yoxsa elə yığışıb şikayət üçün yığışmamışıq ki, bunu onsuz da bir-birimizə söhbətdə də, məclislərdə dediyimiz məsələlərdir. Nə cür bunu dəyişmək mümkündür də? Bir tərəfdən baxırsan, resurslar faktiki olaraq yoxdur. Sən medianı bayaq dedin ki, pulla öldürülüb və s. Qeytirlər də indi? Mən deməmişəm, aynur deyil. Resurslar, o resurs bir növ əldən çıxıb və s. Dövlət özü bu məsələlərə tamamilə fərqli baxır cəmiyyətdən, məsələn, ziyalıların baxdığından fərqli cür baxır və bir çox məsələlərdə bilavasitə deməli bunun siyasi kökləri də var, bu partiyanın ötəkcə cümlə bağlı olan məsələ deyil və s. Amma eyni zamanda mən o xəstəliklə diaqnoz dedik ki, bu bəyək dediyim kimi çoxdan bəlli olan, biz danışdıqca da səbəbləri bir-bir üzə çıxır ümumi xəstəliyində. Bunun ən birinci deməli, müalicə üsulu odur ki, hətta o depressiyaya düşən adamlara çox gəzməlisən, fəal olmalısan və s. Bunun birinci deməli, diagnozu həmin bax, o insanların ictimai balaca strukturlarının da fəallığıdır. Deyəsən, Fazil İskəndərin yaxşı bir sözü var idi, deyirdi, vicdan əməl olmasa əqidəyə çevrilə bilməz. Belə yatmış bir vicdandır, quru bir şeydir. Ona görə də istənilən halda hər bir cəhd, mənasız cəhd olur və nəticəsiz cəhd olur. O intiharın özü də bəlkə bir etiraz formasıdır, amma ən pis etiraz formasıdır. Ən pis etiraz formasıdır. Onun əvəzinə səni intihar vəziyyətinə gətirən adamdan hansısa bir formada, demirəm, başına dəyənə yapışdırmaqla, sən onun əvəzini çıxsan, harifini çıxsan, özümə də yaxşılıq eləmiş olarsan, bəlkə bu cəmiyyətə də özünü. Sən intihar elədin, getdin, yaxşı, qəs sənin iki dənə balan. Bunların axır nə olacaq? Elə bilirsən, o daha yaxşı vəziyyətə düşəcək. Axı, sən, bizim hər birimizin həyatımız onlara bağlıdır. Yaxşı, sən onu daha pis vəziyyətdə qoydun. Sən onları sonra hansı küşəyə çıxacaqlar onlar, hansı insanlarının müsəhətləşdiyi görəmə. Xamilə status yazı ki, biz çıxış yolunda tapa biləkdə. Bax, görürsən ki, vəziyyət elə yeri gəlir. Qulu müəllim, bizim hərəkət etiraz. Mənim fikrimcə birinci şəxs olaraq vacib deyil ki, bu ümumi mənim qənaətimə görə vacib deyil ki, məsəl üçün toplaşaq, onsuz da məsələn bu hökumət toplaşmaqdan qorxur. Yəni üç nəfər bir yerə yığışan kimi sanki nəsə baş verir deyə qorxusu var və onun mənə gəlir ki, ancaq ziyalı mövqeyi önəmlidir. Çünki indiyə qədər belə də deyəndə biraz mən deyistəm deyə belə dinə qarşı çıxmış kimi olmasın.
məsələn, nə qədər ki Allahdan yapışırıq, nə qədər ki düşünürük ki bunu ilahi qüvvə xilas eləyəcək bizi, o olmayacaq. Yəni bəlkə də əgər inananlar üçün olursa da, onlar o cənnət arzulayırlar, yəni o dünyada görəcəklər də. Bu dünyada yaşayanlar üçün nə eləmək istəyiriksə, mənə gəlir ki, biraz ağılla, daha çox məntiqlə düşünmək lazımdır. Daha çox ziyalıya önəm vermək lazımdır, molluya yox. Çünki molla da səhər çıxanda deyir, Allah sən yetir. Ziyalı da deyir, amma deməkləri fərqlidir. Təbii və mən belə düşünürəm ki, sadəcə olaraq bizim hamımıza o söylədiyiniz Allaha umudlu olurlar. Ona görə əl-ayağımızı boş qoyuruq ki, biz heç bir iş görməyək, bizim əvəzimizə kimsə eləyəcək. Və mən belə düşünürəm ki, gərək özümüz hərə öz yerində, öz haqqını tələb eləsin, hərə öz yerində. Belə deyək, bir ağac əksin, bir balaca kov əksin, hər hansı təmizləsin, düzəltsin və belə olduğu təqdirdə o sən dediyin kimi hərəkət eləməyə lazım. Əllərini yanına salmasın, çünki övladı çəkəcək və hər halda biz onu düşünməliyik ki, biz özümüzdən sonra buyur. Qarabağı vaxtı ilə kim qorxaqlıqdan, nədən çəkindilər, indi o övladlar gedir. Övladlar gedir, güllə qabağına. Nə cür ki, vaxtında müəyyən islahatlarla, müəyyən məsələlərlə əşəhə, buradan biraz qazandım, görək nə təhər olacaq, birdən oradan qazandım. İndi o yerdə quruyub, uşaqlar qalıb tökülüşüblər dünyaya. Təəssüf ki, bizim zamanımız sona yetir və bu söhbət çox getdikcə də qızışdı və genişləndi. Hamıya təşəkkür edirəm, Aynur, sizə təşəkkür edirəm. Bilmirəm, indi sizə danışmağa imkan verdik ya yox, özümüz də çox danışdıq. Amma hər halda bu elə bir məsələ idi ki, danışmamaq mümkün deyil. Əziz seyircilərimiz, təşəkkür edirik. Çox sağ olun, bizi səbr eləyib bizim danışıqlara qulaq asınız. Təşəkkür edirəm, sağ olun, gələn görüşlərə dək.